Özüm ölüm, yine nəsə mənası şey almışsa olsun. Sürpriz! Kamaro, kamaro, ay Allah, axır ki, dualarım qəbul oldu! Hın, hın, hın! Dəf kimi! Axır ki, mənim də maşınım var, Tez Facebookda paylaşım. Toba, başqarıb olub. Ay, gördün, dedim, onu yedirsən maşını alacaqlar. Nə oldu? Nə oldu? Dirdim, bəs almayacaqlar. Nə oldu? Oğlum, bir dəqiqə. Yes! Mən deyəməyəcəm, valla. Ay, da Faik mənə evlənərsən. Evlənərəm, ha? Faiklə evlənirəm. Yes! Allah, necə xoşbaxtı. Nədəsən, Adil dayı? Maşın gözəldir, ha? Hamıda maşın var. Babam hələ maşına. Hamıda maşın var. Babam hələ maşına. Dədəm maşınıma əkişdirdilər. Fali. Nətərsən, dəddülü. Vur. Ay qız, gəlin qapıya, qoyun zapıya baxan kimi də baxırsan sifatıma. Mən səni sevməyəm. Şüda tə qavarış az. Ya ne lüvlü sevya. Uçdun. Yallah, habibi. Az dayan görək, az bir deyək. Ərə, mən sağ, soğan başı zatdı, öyləm ha. Sevməyəsiydin, deyərdin, boş yerə getməzdim trinajora. Mən görə deyirdin trinajora. Bu, viş. Mən pullu kişilərdə xoşum gəlir. Pulun zadın yoxdur, yetimsəysən. Ay, uğraş qal, saman altından su yeridən qal. Vur mahnıdır, dərək yüklüyüm. Görəsən məndən neçə dənədir, biri atda və biri üstədir. Biri sağlamdır, oturub evdə, biri hər ayın başı xəstədir. Və görün məndən neçə dənədir, biri şəhərdə, biri kənddədir. Biri məhlədə, biri isə işdə, biri Samsung'da, biri iPhone'da. Kim bilir məndən neçə dənədir, biri böyükdür, biri balacadır. Biri əylifdir, biri isə dikdir, biri hörmətdir, biri əhsildir. Biri yaxşı, biri uğraş. Biri sadə, biri tripaş. Biri eybəcər, biri gözəldir. Biri pullu, biri özəldir. Bil ki, səndən min dənədir. Min dənədir, min dənədir. Zat o məndən bir dənədir. Bir dənə. Nihan. Bəli. Nihan, ölürəm. Zat hardadır burada? Ne? Az padişah piyada gedən yol. Ay kişi, bugün nə olub sana başa düşmürəm. Sən get, sonra mən sən gəl götürəcəm. Ay, nə yemisən belə? Az qırıl get da. Batırdım. Bu nədir? Pişiyin evdən qovulması haqqında qətnamə? Əmə evdən qovulması nə olmuyor? O nə qəşək qızdı bu belə, maçı ver. Cəhənnəmə yaz burada. Ay bala, dur, gecişirsən. Ay bala! Nə deyə? Dur da, ay bala, gecişirsən, saatdan xəbərim var. İmkan verin, yataqda hər gün eyni şey, oyanmıram, getmirəm işlərəmə. Yenə donmalıbsan, xeyirdir, maçı ver. Davay, məşğulə, gəl zəhərimi ver. Lalay, lalay, lalay. Yetim, nə tutub basaram bunu? Xof ki ya, Allah, ay bu ya! Sen çok pes pantolon.
atav oğlansan. Əməndən həmlə danışma, qoyaram uçarsan. Kimə qoyarsan, əvvəl burada bir dənə pişik varsa, o da mənəm buranın palajeniyasına mən baxıram, bildin ayə? Danışma la! Ceyran, doğuş. Ay, spasibo. Bütün sabah görüşək, hər şeyi açıqlayacamsa, artıq indidən həyəcanlıyam. Dəli balam, mənim üçün əsas dərsdir. Sabahdan imtihanlara hazırlaşmalıyam, vaxtım yoxdur. Ayda, heyf, Range Rover almışam, şəhərdə gəzdirəcəydim sən. Ay, həqiqi düzdür, Range Rover. Hı-hı. Onda sabah, dərsdən sonra gəlib götürərsən. Yaxşı, amma sən fikirləşmədin, Range Rover'im olsa sənin kimi tipsiz nəyəmə lazımdır? Hadi yallah! Gedim Nihanla mırtdaşım. Ha, get. Nə olubdu? Beş saat. Vay, zırrama da burada düşür. Hello, bitches. Ha, qon kimi də dayanmısan? Dayan 5 dəqiqə, Nihanla Kamalı güdürəm. Ha, Kamalla Nihan zollasın sənə. Get, qonaqları ətbəkdən çaydan gətirə. Mən saat sumo uzatdı öyle. Ağzıvı cıraram ha sən. Çamış necə də öyüm, xoşuma gəlir. Biraz nəm çəkir. Həmşə belə pirkolun olmuşsuz, yoxsa necə? Oğluzu tanıyandan. Oh my god, azlar oh my god, çor oh my god. Deyirəm indiki zamanədə kişi yoxdur. Ola bilər, yəqin sən də Atova mama deyirsən. Kimsən azsən? Bu məclisin ulduzu. Babisi, ulduzlar ancaq axşam lazım olayır. Zavabı oldun, de vızqırt.